Bakının Binəqədi rayonunda 1980-ci il təvəllüdlü Polad, ailə münaqişəsi zəminində yaranan mübahisə zamanı həyat yoldaşı 1986-cı il təvəllüdlü Tamaranı qətlə yetirib. Polad 5 may 2007-ci ildə rəsmi nikah münasibətində olduğu arvadı Tamar ilə boşanmağa razı olmamasına baxmayaraq, onun nikahın pozulması və aliment tələbinə dair iddia ərizəsinə əsasən Binəqədi rayon məhkəməsinin icraatında olmuş mülki iddia işi üzrə qəbul olunmuş 27 mart 2023-cü il tarixli qətnaməsi ilə nikahın pozulmasını, uşaqlarına aliment kəsilməsini eşidib. Polis həmin ilin aprelin 5-də adına olan əmək haqqı ödəniş kartına 529 manat pul köçdüyünü gördükdən sonra elə həmin pulun 300 manatını yalnız Lənkəran şəhərində müvəqqəti yaşadığı mənzilin kirayəsinə ödəməli olduğu, yerdə qalan pulun ay sonuna da kifayət etməyəcəyini düşünüb. Bundan sonra Tamara'ya zəng edərək iş yerindən əmək haqqı kimi aldığı cəmi 1700 manat civarında pulun çox hissəsi tutulduğuna görə özündə qalan pulla dolana bilməyəcəyini bildirib. Polad paytaxtda yaşadıkları fərdi yaşayış evinin birinci mərtəbəsinin kirayəsindən aldığı 250 manat pulu ona göndərməsi ilə bağlı tələbinə Tamaranın əməl etməməsindən əsəbləşib. O, həmin kirayə pulunu gələcəkdə özü alması üçün Tamaranı öldürmək qərarına gəlib. Bu məqsədlə Polad aprelin 13-də Bakı şəhərinə gəlib, o saat 11:00-da mağazadan bir ədəd mətbəx bıçağı alıb. Saat 11:30-da çalışdığı qadınlıq gözəllik salonuna gəlib. Orada işləyən Tamara ilə görüşüb, bir daha ona əmək haqqı ödəniş kartına köçən pulunla dolana bilməyəcəyini bildirib, evin kirayəsindən hər ay aldığı 250 manat pulu verməsini tələb edib. Bu zaman Tamara pulu verməkdən imtina etdiyini görüb, onu öldürməklə bağlı niyyətini başa çatdırmaq qərarına gəlib. Polad özündə olan bıçaqla Tamaranın bədənini müxtəlif nahiyələrinə zərbələr endirib. Bu vaxt Tamara xilas olmaq üçün onun əlindən çıxaraq qaçmaq istəyib. Lakin aldığı bıçaq zərbələrinin təsiri nəticəsində halsız vəziyyətə düşüb və müqavimət göstərmək iqtidarında olmayıb. Polad yerdə sürünərək ondan uzaqlaşmağa çalışan Tamaranı xüsusi amansızlıqla öldürmək məqsədilə əlindəki bıçaqla onun bədənini müxtəlif nahiyələrinə zərbələr endirib. Tamaranın onu öldürməməsi barədə yalvarışlarına və aman diləməsinə məhəl qoymayıb. Çoxsaylı zərbələr alan qadın vəfat edib. İstintaq orqanı tərəfindən Poladın barəsində Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürmə və 120.2.5 tamah məqsədi ilə və ya sifarişlə habelə zərərçəkmiş şəxsin orqanlarından və ya toxumlarından istifadə etmək məqsədi ilə adam öldürmə maddələri ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Polad ona elan olunmuş ittiham üzrə özünü təqsirli qismən bilib. O bildirib ki, 2012-ci ildə MMC-də bir neçə fərqli filiallarında, həmçinin 2015-2017-ci illərdə Xaçmaz rayonunda yerləşən filialında işləyib. 2021-ci ildən Lənkəran rayonundakı filialında mağaza müdürü işləmişəm. 1700 manat maaş alsam da pulumun bir qismini kirayə haqqına, yemək, yol və digər xərclərə istifadə edirdim. Ay ərzində adətən Lənkəran rayonu Liman qəsəbəsində nömrəsiz fərdi yaşayış evində kirayədə yaşasam da maaşım aldıqdan sonra ayın əvvəllərində 1-2 günlük Binəqədi rayonu Rəsulzadə qəsəbəsində yaşayan ailəmin yanına gəlmişəm. Həmin ünvanda eyni həyətyanı sahədə atam, anam, iki qardaşım, o cümlədən arvadım Tamara və övladlarım ayrı evlərdə yaşayıblar. Tamara və övladlarım yaşadığı iki mərtəbəli evin birinci mərtəbəsi
Mənim razılığımla kirayəyə verilib. Tamara ilə Bircə Nicatdan 2006-cı il təvəllüdlü, 2008-ci il təvəllüdlü, 2016-cı il təvəllüdlü 3 övladımız var. Tamara əvvəlcə heç yerdə işləməyib, deyə Polad ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, təxminən 2020-ci ildə Binəqədi rayonunun 16-cı mikrorayonunda yerləşən gözəllik salonunda işləməyə başlayıb. Əvvəllər Tamaranın işləməsinə heç bir etiraz etməmişəm. Lakin sonradan əhatəsində olan insanlardan, yəni əvvəllər bir yerdə işlədiyi şəxslərdən xarakterindən xoşum gəlmədiyi üçün bir neçə dəfə ona irad bildirərək işləməməsini, ailəyə özüm baxdığımı, onun işləməyə ehtiyacı olmadığını desəm də, Tamara evdə darıxdığını və başını qatmaq istədiyi üçün işlədiyini söylədi. Təqsirləndirilən şəxs deyib ki, 2015-ci ildə Xaçmaz rayonunda olduğu zaman bir nəfər qadınla qeyri-rəsmi münasibəti olduğu üçün Tamara ilə mübahisə edib, sonradan barışıb. Həmin hadisədən sonra Tamara mənə qarşı soyuqlaşmağa başladı. Lakin yenə də normal ailə münasibətlərimiz var idi. Bir yerdə yaşayırdıq. 2016-cı ildə qızımız da dünyaya gəldi. Barışdığımız zaman Tamara mənə, mən də sənə xəyanət edirsəm, ağlım başına gələr desə də, mənə qarşı hər hansı xəyanət etmədi, kiminləsə sevgi münasibəti olmadı, deyə Polad ifadəsində göstərib. Poladın sözlərinə görə, bundan başqa özü Lənkəran rayonunda Süsən adlı başqa bir qadınla qeyri-rəsmi nikah münasibətlərində yaşayır. Həmin qadının əvvəlki ərindən Zamirə adında azyaşlı qız övladı da var. Lənkəran rayonunda yaşamağa başlayandan etibarən Tamara ilə aramızda soyuqluq artdı. Tamara ilə aramızda bəzən müxtəlif səbəblərlə də mübahisələrimiz olub. Bakı şəhərinə gəldiyim vaxtlarda adətən qızımı götürərək gəzdirirdim. Övladlarımla vaxt keçirirdim. Evə ancaq yatmağa gəlirdim. Evə gedəndə Tamara ilə söhbət etsək də mənə qarşı olan soyuqluğu açıq-aşkar hiss olunurdu. Həmçinin Tamara deyirdi ki, maaşından az pul göndərirsən. Mən isə deyirdim ki, ayda 300-400 manat pul göndərirəm. Həm də övladlarım da nə lazımdırsa onu da alıram. Təxminən 2023-cü ilin yanvarında Bakı şəhərində olduğum zaman Tamara ilə söhbət edəndə boşanacağımızı dedi. Mən isə dedim ki, özüm bilərsən. Həmin günlərdə anasının yaşadığı evə qonaq gedən zaman anası ilə öz söhbət açdı. Tamaranın boşanmaq üçün məni məhkəməyə verdiyini bildirdi. Tamaranın məndən boşanma məsələsini ciddi qəbul etmədim. Tamaranın işinin arxasınca düşməyəcəyini, boşanmayacağını və qohum olduğumuz üçün qohumlarımın da məsləhət verərək onu fikrindən döndürəcəyini düşünürdüm. Buna görə də Tamara ilə daha da aramızda soyuqluq yaratmamaq üçün bu barədə söhbət etmədim, deyə təqsirləndirilən şəxs qeyd edib. Polad qeyd edib ki, 2023-cü ilin fevralında 1-2 günlük, eyni zamanda həmin ilin mart ayında da bir neçə günlük Bakıya gəlib və Tamara yaşadığı evlərində qalıb. Həmin vaxtlarda da onunla demək olar ki, söhbət etmədim və boşanmaq məsələsi barədə heç nə danışmadıq. 2023-cü ilin martın sonlarında bir nəfər mənimlə əlaqə saxladı, məhkəmədən zəng etdiyini və Tamara ilə boşanmağımızla bağlı sonuncu iclasın olacağını bildirdi. Həmçinin məndən alimentla bağlı maaşdan tutulmalı olacağını və səhv etmirəmsə 2022-ci ilin noyabr ayından hesablanacağını dedi. Amma yenə də Tamaranın məndən boşanacağına inanmırdım və boşanmaqdan imtina edəcəyini düşünürdüm. O, özüm ümumiyyətlə Tamaradan boşanmaq istəmirdim, deyə təqsirləndirilən şəxs göstərib. Təqsirləndirilən şəxs deyib ki, işlədiyi müəssisədə hər ayın maaşı növbəti ayın əvvəllərində köçürülüb. 5 aprel 2023-cü ildə karta 529 manat pul köçdüyünü gördüm. Bu zaman başa düşdüm ki, Tamara həqiqətən də məndən boşanıb. Buna görə də maaşımın yarıdan çoxu tutulub.
Ona görə də iş yerimdə hər hansı yuxarı vəzifəli şəxsdən maaşımın nə üçün az götürüldüyünü soruşmadım. Bununla bağlı Tamara'ya zəng etdim və dedim ki, maaşımdan çox tutublar. Heç olmasa evin bir mərtəbəsinin kirayəsini versin. Həmin kirayənin pulunu mənə göndər. Mənim özüm də pul lazımdır. Çünki 529 manatın 300 manatını Lənkəranda yaşadığım evin kirayəsinə, yerdə qalan pul ilə isə digər xərclərimi istifadə edəcəkdim və ayın sonuna qədər pulum çatmayacaqdı. Tamara mənimlə razılaşdı. Bundan 3-4 gün sonra yenidən onunla əlaqə saxlayaraq soruşdum ki, danışığımızın üstündən 3-4 gün keçib. Pulu hələ də niyə vermirsən? Tamara isə dedi ki, hələ alimentin pulu ala bilməyib, alanda verəcək. Həmin pulla əlaqədar Tamara ilə görüşüb, üzbəüz söhbət etmək qərarına gəldim. Həmçinin Tamaradan nə üçün boşanmasının səbəbini soruşmaq istədiyim üçün də üzbəüz danışmaq istəyirdim. Həmin həftə ərzində işlərimin çox olması səbəbilə Bakıya gələ bilmədim, deyə Polad ifadəsində qeyd edib. Təqsirləndirilən şəxs qeyd edib ki, 13 aprel 2023-cü ildə istirahət götürüb və Bakı şəhərinə gəlib. Bakı şəhərinə çatana kimi birbaşa təxminən 11:00-da Binəqədi rayonu 6-cı mikrorayon dairəsi tərəfdə yerləşən marketə getdim. Bir ədəd qatlanmayan mətbəx bıçağı aldım. Həmin bıçağı almaqda məqsədim Tamaranı qorxudaraq məndən boşanmasının səbəbini, həmçinin kiminləsə münasibəti olub-olmamasını, məndən nə üçün aliment tutulmasını öyrənməkdir. Bıçağı əynimdəki gödəkçəmin sağ yan cibinə qoydum. Həmin gün təxminən saat 11:30-da Tamaranın işlədiyi qadın gözəllik salonuna getdim. Gözəllik salonuna girdikdə orada 2 nəfər qadın olduğunu gördüm. Belə başa düşdüm ki, həmin qadınlardan biri Tamaranın iş yoldaşı, digər isə müştəridir. Mən içəri daxil olduqda Tamara salonun mətbəxində idi. İçəridəki qadınlardan çölə çıxmalarını xahiş etdim. Lakin onlar çıxmadılar. Bu zaman Tamara mətbəxdən çıxıb oradakı qadınlardan bir neçə dəqiqə bizə icazə vermələrini və çöldə gözləmələrini xahiş etdi. Həmçinin də mənə niyə bura gəlmisən, evdə danışarıq dedi. Təxmin Tamaraya dedim ki, 5 dəqiqə danışıb gedəcəm. Həmin qadınlar salondan çölə çıxdılar. Tamara ilə söhbət etməyə başladı. Ona dedim ki, evin kirayı haqqını heç olmasa mənə ver. Pulun karta az oturub. Bu pulla dolana bilməyəcəm. Tamara isə sənə heç nə verən deyiləm. Uzaq başı kirayı haqqını 150 manat verərəm. Çünki kommunallara da pul vermişəm, dedi. Tamaraya bildirdim ki, 150 manat azdır. 250 manat verərsən. Çünki bizə belə danışmamışdı. Polad deyib ki, bu zaman Tamara ümumiyyətlə heç nə verməyəcəyini deyib. Həmin ərəfədə salondan çölə çıxan qadınlardan biri də qapını aralayaraq söhbətinizi evdə edin, müştəri gözləyir, dedi. Tamara isə ona söhbətimizi bitiririk, dedi. Həmin qadın yenidən qapını örtdü. Tamaraya dedim ki, ağzın nədir verməyəsən, ev mənim özümümdür. Tamara isə yaxşı eləyirəm, get nə istəyirsən elə, dedi. Bu zaman özümdən çıxaraq Tamaranın mənə pul verməkdən imtina etdiyi üçün əynindəki gödəkçənin sağ yan cibindən bıçağı çıxardım və sağ əlimdə tutaraq əvvəlcə onun sol böyür nahiyəsinə bir bıçaq zərbəsi vurdum. Tamaraya dedim ki, məndən nə üçün boşanıbsan, həyatında başqa kimsə varmı? Tamara isə bildirdi ki, sənə nə? Bu zaman özümdən çıxdım. Həm Tamara mənə pul verməkdən imtina etdiyi üçün, həm də həyatında kimsə olduğuna görə Tamaranın məndən boşandığını düşündüyüm üçün ona bıçaq zərbələri vurdum. Marketdən bıçağı hədə-qorxu gəlmək üçün alsam da, bıçaqla Tamaraya hər hansı bir hədə-qorxu gəlməmişəm. Əslində, uzaqdan hədə-qorxu gəlmək istəmişəm. Sadəcə olaraq, bıçaq Tamaraya yaxın olduğuna görə girib. Ondan sonra isə davamını gətirmişəm. Həmin vaxt onun ölüb ölə bilməyəcəyini götür-qoy edə bilməmişəm.
Bıçaq zərbələri vuran zaman Tamara əlimdən tutaraq arxası üstə yerə yıxıldı. Həmin vaxt Tamara qışqırdığı üçün çöldən qadınlar da içəri daxil oldular. Bizə tərəf gəldilər. Lakin mən yenə də dayanmadan və ona bıçaq zərbələri endirməyə davam etdim. Hətta həmin vaxt Tamara yerdə dartınıb üzü üstə çevrildi. Bu zaman onun kürək nahiyəsinə də bir neçə dəfə bıçaq zərbəsi vurdum. Bundan sonra Tamara iməkləyərək qapıya doğru getmək istəyəndə onun paltarlarından tutaraq bir dəfə də kürək nahiyəsinə bıçaq zərbəsi vurdum. Lakin Tamaraya konkret olaraq hansı nahiyələrini və neçə dəfə bıçaq zərbəsi vurduğumu dəqiq xatırlamıram. Ən sonda bıçağı Tamaranın sinə nahiyəsinə sancdım. Sonra Tamara arxası üstə yerdə uzandığı zaman ona sənə lazım idi bu dedim. Həmin vaxt Tamara hələ də yaşayırdı. Bundan sonra salondan getdim deyə təqsirləndirilən şəxs qeyd edib. Polad qeyd edib ki, Tamaranı qətlə yetirəndən sonra yaşadığı evə gedib, orada avtomobilini qoyduqdan sonra qayıdaraq Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinə təslim olub. Tamaranı bıçaqla vuran zaman məndən aman diləməyib, yalvarmayıb, sadəcə olaraq qışqırıb. Bizim aramızda sözlü mübahisə təxminən 4-5 dəqiqə davam etdi. Amma bıçaqdan istifadə edərək Tamaraya zərbələr endirməyə təxminən 1-2 dəqiqə davam etdi. Tamara ilə əlbəyaxa olmamışam. Yalnız bıçaq zərbələri vurmuşam. Yumruq və ya təpiç zərbələri vurmamışam. Mən heç bir xəstəlikdən əziyyət çəkmirəm, narkotik vasitələrdən istifadə etmirəm, spirtli içki nədir, nadir hallarda qəbul edirəm. Hadisə baş verən gün isə spirtli içki və narkotik vasitədən istifadə etməmişəm. Tamaranın hər hansı şəxslə sevgi münasibətində olması, kiminləsə cinsi əlaqədə olması, kiminləsə danışması barədə heç nə görməmişəm və ya eşitməmişəm. Sadəcə son davranışlarından Lənkərana getdiyim gündən soyumalarının çoxalması, evə gec gəlmələri ilə əlaqədar hissə-hissə içimdə şübhələr olub. Çünki 5 yaşlı qızım ilə zəng danışanda zaman Tamara evdə olmurdu. Sırf bu məqsədlə ondan sözün düzünü öyrənmək getmək istəmişəm deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Polad 19 il müddətə azadlıqdan məhrum edilib, onun cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən edilib.